Vətəndaş cəmiyyəti tamamilə sıradan çıxarılanda, siyasi partiyalar sıradan çıxarılanda, müstəqil fəaliyyət göstərən qeyri-hökumət təşkilatları ləğv ediləndə, azad mətbuat olmayanda, hər hansı bir x günündə hər hansı bir gərginlik yarananda, ölkənin daxilində ciddi qarışıqlıqlar yaranır. Kənardan ölkənin daxilində gedən proseslərə müdaxilə etmək imkanları olur. Məsələn, Qazaxstanda çox ciddi bir vətəndaş cəmiyyəti olsaydı, Qazaxstanın bütün ərazisini əhatə edən normal xalq tərəfindən təşkil olunmuş siyasi partiyalar parlamentdə təmsil olunan ciddi siyasi müxalifət partiyaları olsaydı təbii ki proseslər o istiqamətlə inkişaf etməyəcəkdi və Almatı hadisələri ən azı baş verməyəcəkdi. Yəni hətta kənardan kimsə müdaxilə etmək istəsəydi belə bu müdaxiləyə nail olmayacaqdı. İçəridə xansəsə təxribatlar törətməyə çalışsalar buna nail olmayacaqdılar. Siz elə 90-cı illərin yəqin ki Bakı hadisələrini yaxşı xatırlayırsınız. Elə Sumqayıt hadisələrini yaxşı xatırlayırsınız. Məsələn, Sumqayıtda müəyyən təxribatlar törədildi müəyyən dövrdə, ancaq qısa müddətdə Orada xüsusilə ik növbədə xalq şöhbəcə strukturlarının iştiraki ilə tam sabitlik yarandı və bu qırğınların qarşısı alındı və xüsusi qoşunların gətirilməsinə heç bir ehtiyac qalmadı. Bakıda xatırlayırsınız, bəzi cinayət hadisələri törədilmişdi yanvar ayının 13-də xüsusilə. Ancaq 14-ündən etibarən, 15-indən etibarən Azərbaycan xalq şöhbəcə strukturları həm Bakıda, həm respublikanın bütün ərazisində tam stabillik yaratmağa nail olmuşdular və bu fəqrlərin qarşısualılmışdı, ölkə daxilində olan çaxnaşmaların qarşısualılmışdı. Yalnız bundan sonra amma yanvar ayının 20-sində əslində tam sabitlik bərqərar olduqdan sonra Azərbaycanın silahlı qüvvələr yeritmək yolu ilə O dövrdə SSRN-in müdafiə naziri olan Yazovun Yazov. təbirincə desək, Hı? Azərbaycan xalq çərpəsinin strukturlarını dağıtmaq məqsədilə qoşunlar yeridildi. Amma nəticə nə oldu? Nə xalq çərpəsinin strukturlarını dağıda bildilə. Da nə Azərbaycanda müstəqillik hərəkətinin qarşısını ala bilmədilər. Hı? Əksinə 20 yanvar hadisələrini törətməklə ütörlükdə Azərbaycanın Azərbaycan cəmiyyətinin, Azərbaycan xalqının Rusiyaya qarşı, Moskvaya qarşı, Moskva hakimiyyətinə qarşı, ilk növbədə Moskvanın ekspansionist siyasətinə qarşı kəskin bir mövqenin və əbədi bir mövqenin formalaşması ilə bu hadisələr də təcəlləndi. Qazaxstan hadisələrdə oxşar hadisələrdir. Yəni Qazaxstanda Rusiya öz gücününü vəhşəttirməyə nail oldu. Rusiya bir prezident yaratdı ki, ODKV ölkələri arasında hər hansı bir xalq hərəkəti olacaqsa, Onlar bu hərəkəti silahlı qüvvələr vasitəsilə yatırmağa qadirdilər. Bu bir məş kimi həyata keçirildi. Amma mən hesab etmirəm ki, Qazaxstan hadisələrindən Rusiya tam şəkildə qazanmış oldu. Yəni Rusiyanın itkiləri də böyük oldu. Qazaxstan elə bir ölkədir ki, orada əhalinin sayına görə ikinci yerdə olanlar rus milləti. Qazaxstanın 19 milyon əhalisi var. Orun təxminən 13 milyon yarımı qazaqlardı. Türkmənlər, Azərbaycanlılar, Qırğızlar və başqa millət, bütün <laughs> millətləri də var, amma 3 milyon yarım da rus milləti həmin ölkədə yaşayır. Xüsusilə Qazaxstanın şimalında Pavlodar şəhərində, digər şəhərində, yəni deyirəm dəqiq rəqəm ondan ibarət ki, 3 milyon yarım təxminən rus milləti Qazaxstan ərazisində yaşayır. Eyni zamanda Qazaxstanla Rusiya arasında əlaqələr çox genişdir. Elə Baykonur Qazaxstanda yerləşir. Bundan başqa Rusiyanın bir çox Volga boyu şəhərlərində, vilayətlərində, elə Astarkhan vilayətində, Volqograd vilayətində xeyli sayda qazaqlar yaşayırlar və özləri bu qazaqlar ora gəlmə qazaqlar deyil, yəni əvvəldən hələ Deşt-Qıpçaq dövründən orada yaşayan qazaqlardı ki, onlar yerli əhali idi, aborigen əhali idi. Yəni bu baxımdan qazaq xalqı ilə rus xalqı arasında çox ciddi ilişkilər var idi. Çox ciddi kommunikasiyalar, əlaqələr var idi. İntegrasiya mövcud idi. Ancaq indi ıı, rus qoşunlarının elə Ermənistan baş naziri Paşinyanın əmri ilə erməni silahlı qüvvələrinin o əraziyə müdaxilə etməsi, Qazaxstana müdaxilə etməsi Qazaxstanda Rusiyaya qarşı əbədi olaraq kinin, nifrətin formalaşmasına səbəb oldu. Yəni artıq bundan sonra Qazaxstan xalqı Rusiyaya, Moskvaya deyək ki, 5 yanvardan əvvəl baxmayacaq. Əgər siz sosial mediyanı izləyirsinizsə, Hı. YouTube kanalında olan Qazaxstan fəalların çıxışlarını dinliyirsinizsə, Almatada küçəsindən elə birbaşa ə, çıxış edərək daha Qazaxstan 30 il bundan əvvəl olduğu kimi, yəni 30 il ərzində olduğu kimi Qazaxstan olmayacaq, daha Qazaxstan başqa Qazaxstan olacaq deyirlər. Burada həm də ə, xarici dövlətlərə, xaricdə qonşu xaqlara, qonşu dövlətlərə olan münasibət də nəzərdə tutulur. İndi ə, bilirsiniz ki, bu gün Almatada şəhərində bir yürüş keçirilib və Rusiya qoşunlarının çıxarılması üçün. Odakövə qoşunlarının çıxarılması ilə əlaqədar rəsmi açıqlama verilib və orada çıxış edən rus generalı missiyanı başa çatdığını bildirib və bu gündən etibarən Tokayevin dediyi həqiqət olsa 10 gün ərzində Odakövə qoşunları Qaraçay arasından çıxarılmalıdır. Çıxacaqmar? Əgər be. qoşunlar çıxarsa, böyük ehtimalla çıxacaqlar, hər halda bütün əlamətlər göstərir bəki çıxacaqlar. İndi də bilirsiniz ki, Rusiya ilə NATO arasında Brüsseldə danışıqlar davam edir. Mənə elə gəlir ki, üzdə çox da aydın görünməsə də, bu danışıqların predmetlərindən biri də məhz Qazaxıstanda olan o döyübə qoşunlarıdır. Çünki, isə NATO-nun rəhbəri Stoltenberg, istər Amerika Birləşmiş Ştatlarının dövlət katibi Blinken öz çıxışlarında açıq şəkildə Rusiyanın silahlı qüvvələrinin ODKB qoşunlarının Qazaxstanda olmasının əsaslızlığını dilə gətirdilər. Onlar izahat istədilər ki, bunların ora dəvət olunması doğuranmı, zəruri idi, belə bir zərurət var idimi, orada nə qədər qalacaqlar? bilinkə açıq şəkildə dedi ki, Rusiya qoşunlarının ənənəsi belədir ki, onlar harasa daxil olsalar, onları oradan çıxartmaq çox çətin olur. Yəni bu da onu göstərir ki, istər Amerika Birləşmiş Ştatları ilə birbaşa, istər NATO ilə Rusiya arasında gedən danışıqların predmetindən biri də Qazaxstanda olan silahlı qüvvlərlə bağlıdır. Bu silahlı qüvvlər çıxacaqsa, bu da bir müsbət prezident olacaq. Yəni belə bir prezidentin yaranması ki, qoşunlar ha? oradan çıxmağa məcbur Hı -hı. oldu. Yəqin bunun ardından Moldovadan Rusiya qoşunlarının çıxarılması məsələsi e, gündəliyə gələcək. Bilirsiniz ki, Moldovadan hələ 2000-ci ildə çıxmalı idilər. 2020-ci ildə bir daha bu məsələ təkrarlandı. Moldova parlamentinin bu barədə qərarı var. E, i̇ndi yeni seçilən e, Moldova prezidenti xanım Sandu özünün ilk çıxışlarında Rusiya qoşunlarının Moldova ərazisindən çıxmasını tələb etdi. Ancaq bununla belə hələ də Rus qoşunları Moldova ərazisində qalmaqdadır. Məsələlər bizim üçün çox vacibdir, yəni Azərbaycan üçün çox vacibdir. Evəlar Qazaxıstan bizim üçün qardaş dövlətdir və Qazaq xalqı bizim üçün qardaş xalqdır. Ona görə Qazaxıstanda proseslərin getməsi, Rusiya işğalının zəifləməsi, qoşunların oradan çıxması, orada mümkün demokratik dəyişikliklər barədə ehtimalların yaranması, bunlar təbii ki, bizim üçün müsbət hal kimi dəyərləndirilməlidir. Eyni zamanda Rus qoşunlarının Qazaxstandan çıxması, əgər bunun ardından Moldovadan çıxması mümkün ola bilsə, elə Gürcüstanda müəyyən bu istiqamətdə proseslər fəallaşsa, elə Azərbaycan da, Azərbaycan arasında Yuxarı Qarabağ ərazisində olan sömürəmli qüvvələr adı altında orada faktiki olaraq Erməni separatçı rejiminin müdafiəçisi rolunda çıxış edən qüvvələrin də Azərbaycandan çıxarılması üçün bir nümunələr yarana bilər ki, bunlar çox vacibdir.